Avqustun 1-dən 5-ə qədər gözlənilən hava proqnozu açıqlanıb. Bu barədə Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti məlumat yayılıb ki, qeyd olunan tarixdə əsasən gündüz saatlarında Azərbaycanın bəzi şimal və qərb rayonlarında şimşək çaxaza, qısa müddətli yağış yağacağı gözlənilir. Şərq kürəyi 1-15-18 mC olacaq. Saylarda suulluğun artacağı ehtimalı var.